Salam, hər vaxtınız xeyir olsun müəllimlər və abituriyentlər. Bugün MIG tipli sınağın izahına baxacaq, yer qabığının quruluşu mövzusuna aid. Deməli, birinci sualda göstərilir ki, doğru göstərilməmişdir. Newfoundland adası qədim qırışıq zonada yerləşir, bu doğrudur. La Plata ovalığı qədim platformada yerləşir, bu da doğrudur. Böyük Hövzə yaylası Kordilyer dağlarının mərkəzi hissəsindədir. Bu da doğru fikirdir, orta qırışıqlıqdır. Baffin torpağı adası isə qədim qırışıq yox, qədim platformada yerləşir. Bu yanlışdır. Ellesmere adası, Newfoundland adası, Florida Yucatan yarımadaları, həmçinin Kanada Arktik arxipelağının bir sıra adaları qədim qırışıq zonasında yerləşir. Bu da doğru fikirdir. Bizdən doğru olmayanı soruşduğuna görə cavabımız olur D variantı. Alyaska ştatı hansı qırışıqlıq vilayətində yerləşir? Alyaska ştatı həm yeni qırışıq və həm də orta qırışıq zonu olmaqla iki tektonik zonada yerləşir. Cavabımız olur C variantı. Şimali Amerikada materikində rast gəlinməyən qırışıqlıq zonası ən qədim qırışıq zonadır. Yeni qırışıq, qədim qırışıq, orta qırışıqlıq və qədim platformaların hər biri Şimali Amerikada rast gəlinir. Ən qədim qırışıq zona Şimali Amerikada yoxdur. Skandinaviya yarımadası qədim qırışıq və qədim platforma olmaqla iki tektonik zonada yerləşir. Müvafiq olaraq Apenin və Piriney yarımadaları hansı qırışıqlıq vilayətində yerləşir? Apenin yarımadası yalnız yeni qırışıqda yerləşir. Piriney isə yeni qırışıq və qədim qırışıqlıq olmaqla iki tektonik zonada yerləşir. Cavabımız olur B variantı. Həm qədim platformada, həm də ən qədim qırışıq zonada yerləşir sualı var. Burada variantımız olacaq Afrikanın şərq ucqar nöqtəsi yerləşən Somali yarımadası. Cavabımız olur A variantı. Filippin adaları hansı qırışıqlıq zonada yerləşir? Fəal tektonik zona olduğuna görə bu yeni qırışıq zona adlanır. Kamçatka yarımadası hansı qırışıqlıq zonadadır? Bu da Filippin kimi yeni qırışıqdadır. Çünki fəal seismik ərazilərdir buralar. Çukot yarımadası isə artıq orta qırışıq zonada yerləşir. C variantı olacaq 9-cu sualda. 10-cu sualda Malakka yarımadasını bizdən soruşur. Malakka yarımadası biz bilirik ki, orta qırışıqlığa uyğun gəlir. Cavabımız olur C variantı. Hindistan yarımadası hansı qırışıqlıq zonada yerləşir? Hindistan yarımadası qədim platformada yerləşir. Qədim platforma D variantına uyğun gəlir. Koreya yarımadası hansı qırışıqlıq zonasındadır? Biz bilirik ki, Koreya yarımadası platformadır. Həmçinin böyük Çin düzənliyi. Qədim platforma olduğuna görə cavabımız olur D variantı. Yeni Qvineya adası fəal seismik ərazidə yerləşir. Ona görə də yeni qırışıqlıq zonasına aid olunur. Cavabımız olur B. Cənub adası Yeni Zelandiyaya məxsusdur. Yeni qırışıq zonada yerləşir, aktiv ərazi olduğuna görə. Cavabımız olur B variantı 14-cü sualda. 15-ci sual. Böyük Britaniya və İrlandiya hansı qırışıqlıq zonasında yerləşir? Böyük Britaniya və İrlandiyanın hər biri qədim qırışıq zonasında yerləşir. Cavabımız olur A variantı. Şərq Avropa düzü hansı qırışıqlıq zonasında yerləşir? Şərq Avropa eyni adlı platformada yerləşir. Buna görə də cavabımız olur D variantı qədim platforma ərazisi. Seneqal ovalığı hansı qırışıqlıq zonasında yerləşir? Seneqal ovalığı ən qədim qırışıq zonada yerləşir. Bu tektonik zonalar xəritə sxeminə açıb baxsaq, həm 10-cu sinifdə, həm güvən vəsaitində bu xəritə sxemi artıq var. Həmən ərazidən bu yerlərə baxa bilərsiniz. 18-ci sualda Malakka yarımadası hansı qırışıqlıq zonada yerləşir sualı var. Eyni sualda təkrar olur. Malakka yarımadası orta qırışıq zonada yerləşir. Yamal yarımadası hansı qırışıqlıq zonada yerləşir?
Yamal, Qıdan, bunların hər biri ən qədim qırışıq zonada yerləşir. Krım yarımadası aktiv ərazi olduğuna görə Krım yarımadası biz bilirik ki, yeni qırışıq zonada yerləşir. Cavabımız olur B variantı.